Mayın 8-də bu ilin 9-cu və 11-ci sinif şagirdləri, həmçinin əvvəlki illərin məzunları üçün Azərbaycan dili fənni üzrə imtahan keçiriləcək. Bu haqda Dövlət İmtahan Mərkəzindən məlumat verilib və bildirilib ki, imtahanda ümumilikdə 20.555 şagirdin iştirakı nəzərdə tutulur. Mayın 8-də ali və orta ixtisas təhsili müəssisələrinə qəbul imtahanını Azərbaycan dilindən fərqli dildə verən əvvəlki illərin məzunları üçün də Azərbaycan dili imtahanı keçiriləcək. İmtahan iştirakçılarının toplaya biləcəkləri maksimum bal 100 baldır. Bu imtahanın nəticəsi şagirdin yekun attestasiya sənədinə yazılacaq.